Firm yasığım yanaşır, heç kimden yola getmir. Firengizin müstəqil qərarlar qəbul eləməsi ona xoş gəlmədi. Yəni sənə də yaraşmaz qızla dalaşmaq. Keçmiş idarəçi ilə Murad arasında qalmaqal yaşandı. Nəticədə oğlanlar arasındakı sözdə birliyi pozuldu. Xoşu gəlmirdin deyir. Mən səni yaraşmaz. Günlərdir, övladı üçün darıxdığını deyə bağlayan Maya yenə fermanı tərk elədi. Bütün bunlar bu axşam saat 9'da. Ayrıca